Hər vaxtınız xeyir, əziz və dəyərli dinləyicilər. CBC FM-də həkim vaxtıdır. Bugünkü verilişimizin mövzusu anemiya və onu törədən səbəblərdir. Qonağımız isə həkim-terapevt Lətifə xanım Məmməzadədir. Xoş gəlmişsiniz, doktor. Xoş gördük, müəllim. Salamlayıram sizi və dinləyiciləri. Biz də sizi salamlayırıq. İlk dəfə olaraq bizim studiyamızdasınız və ümid edirik ki, bugünkü verilişimiz çox pozitiv və faydalı alınacaq. Bugün sizinlə anemiyadan danışacaq. Ümumiyyətlə, anemiya nədir? Və anemiyanı necə tərif etmək olar? Düşünürəm ki, anemiya hamı üçün maraqlı olan mövzu olacaq. Çünki demək olar ki, əksər insanlarda rast gəlinən bir problemdir. Anemiya digər adı ilə qan azlığıdır. Burada orqanizmdə qırmızı qan hüceyrələrin, hemoqlobinin, eyni zamanda eritrositlərin keyfiyyət dəyişənlikləri nəticəsində yaranan bir prosesdir. Adətən xəstələrdə, kişilərdə bu hemoqlobinin miqdarı 14.5-17.5, qadınlarda isə 12.5-15.5 qram böl desilitr arasında dəyişir və biz artıq bunu qanın ümumi analizində, hemoqramda bundan aşağı rəqəmi gördükdə artıq bunu anemiya olaraq tanımlayırıq. Nəyə bunlarda bu dəyişkənlik? Anemiya deməli, ilk növbədə mən qısa şəkildə hemoqlobin nədir onu demək istəyirəm ki, çünki hemoqlobin azlığına bağlı yaranır anemiyalar. Eritrositlərin, yəni qırmızı qan hüceyrələrimizin tərkibində hemoqlobin adlı zülal var ki, bu həm orqanizmdə oksigenin daşınmasında, həm də qanı qırmızılıq verən bir proteindir və bunun azalması nəticəsində qan azlığı yaranır, anemiya yaranır. Bunun bir çox səbəbləri vardır. İndi ilərləyən dəqiqələrdə səbəbləri haqda da məlumat verəcəyik ki, hansı səbəblərdən anemiya yarana bilər. Hemoqlobin ümumiyyətlə, molekul olaraq niyə qanda azalır? Eritrositlərin tərkibi olduğu üçün və eritrositlər azaldığı üçün hər hansı bir səbəblərdən, anemiya səbəbindən və hemoqlobinin azalmasına da şərait yaradır. Bu, yorğunluq və zəiflik olur və bu ilə əlaqələndirilir ki, toxumalarda kifayət qədər oksigen olmadıqda, bəli, İnsanlarda yorğunluq hiss olur, zəiflik hiss olur. Bu nə ilə əlaqədir? Bəli, əvvəldə də qeyd etdim hemoqlobin haqqında danışanda, Eyüb müəllim, hemoqlobin oksigenin daşınmasında əsas rol oynayır. Və hemoqlobin azaldıqda hüceyrələrə daşınan oksigenin miqdarı azalır. Oksigenin miqdarı azaldıqca isə toxumaların oksigenizasiyası azaldıqda bu zaman toxuma əsas ən birinci yorğunluq, zəiflik simptomları ilə özünü bir üzə göstərir. Bunun əsas səbəbi hemoqlobinin daşıdığı oksigen hesabınadır. Yəni, anemiyanın səbəbləri nədən yaranır və təkcə bu sadəcə qırmızı qanın hüceyrələrinin olmaması səbəbindən meydana gəlir, yoxsa başqa səbəblər də var bunun? Anemiyanın bir çox səbəbləri var. Bunlardan ən başlıca səbəbləri mən saymaq istəyirəm ki, irsi amillərin nəticəsində yarana bilər. Eyni zamanda xroniki xəstəliklər nəticəsində yarana bilər ki, bu xəstəliklərə mədə və 12 barmaq bağırsaq xəstəlikləri, böyrək, qaraciyər xəstəlikləri, bir sıra endokrin patologiyalar nəticəsində, eyni zamanda orqanizmdə iltihabi reaksiyalar, iltihabi proseslər zamanı, infeksion proseslər zamanı anemiya müşahidə oluna bilər. A vitaminozlar zamanı, kəskin və xroniki qan itirmələr zamanı, ağır metalların duzları ilə zəhərlənmələr zamanı anemiya müşahidə olunur. Qeyd etmək istəyirəm ki, Eyüb müəllim, anemiya hər hansı bir xəstəliyin, prosesin nəticəsidir. Tək başına bir xəstəlik kimi yox da, hansısa bir xəstəliyin nəticəsində yaranır, hansısa bir prosesin nəticəsində yaranır. Ona görə xəstə bizə müraciət eləyən zaman, pasient bizə müraciət eləyən zaman anemiya gördükdə ilk növbədə səbəbi araşdırılmalıdır ki, bu qan itirmənin, qan azlığının səbəbi nədir, nədən qaynaqlanır və o qaynağı müalicə etdikdən sonra biz qanın artması müşahidə edirik. Yəni, pasientlər müraciət edir bizə, hemoqlobinin 5-6 görürük bəzən, hətta daha az hemoqlobin gördüyümüz də olub. Bu zaman biz araşdırmadan səbəbi dəmir preparatı və ya hər hansı başqa bir qan azlığının üçün müalicə yazmağımız pasient üçün də, həkim üçün də arzu olunmaz haldır. Çünki bu səbəb araşdırılmalıdır. Atda yatan qaynaq araşdırılıb, ona əsasən müalicə təyin olunmalıdır.
Səbəblər də müxtəlifdir, dediyim kimi, ilk növbədə xəstədən ətraflı anamnez toplanılır. Yəni qan itirməni daha çox nəyə uyğun olduğu araşdırılır. O yöndə, o istiqamətdə gedilir. Bu qan axmalar deyirik də, hansı ki birbaşa qan axma səbəb ola bilər anemiyaya. Bəli. Hansı növ qan axmadan gedir söhbət? Bəli. Deməli, yaxşı vurğuladınız, anemiyanın növlərindən biri də posthemorajik anemiyalardır. Patogenezinə görə bölünəndə biri də posthemorajik, yəni qan itirmə nəticəsində yaranan anemiyalardır. Qan itirmə nəticəsində bilirik ki, qan itirmə qan axma nəticəsində baş verir. Bu proses kəskin də ola bilər, xroniki də, yəni birdən bir. Buyurun. Üzr istəyirəm. Məsələn, deyək ki, insan avtoqəza keçirdir. Bəli. Və xəstəxanaya gətirildiyi zaman çox sayda qan itirib, gətiriblər xəstəxanaya. Bu sonradan bunda anemiya yarada bilirmi? Əlbəttə, yoxsa həmin anda zaten anemiya yaranır. Elə o posthemorajik qan itirmə nəticəsində yaranan anemiyaların növləri arasında damarların kəskin zədələnməsindən də yarana bilər, damar endotelinin pozulması, keçiriciliyinin pozulması nəticəsində də yarana bilən anemiyalar var. Yaralanmalar və eyni zamanda bura aid olanlar yaralanmalar nəticəsində damar divarının tamlığının pozulması nəticəsində. Və eyni zamanda xəstəliklər zamanı, məsələn, xoradır, şişdir, ateroskleroz nəticəsində damar divarında tamlığı pozula bilər. Əlbəttə, avtoqəza keçirmiş şəxs çoxlu sayda qan, çoxlu miqdarda qan itirən şəxs, yəni, bu əvvəllər anemiya, sonrası dövrdə anemiya müşahidə olunur. Və bunun da aslıdır nədən? Bu qan itirmənin sürətindən, xəstənin cinsiyyətindən, qan itirmənin miqdarından, yanaşı xəstəliklərin olub-olmamasından, həmin anda xəstənin vəziyyətindən. Bunlar çox böyük aslılıqdır, yəni həmin an itirilən qanın miqdarı və sonraki anemiya. Qırmızı qanın, yəni qırmızı qan hüceyrələrinin normadan daha az miqdarda qan yaranmasının prosesinə, yəni zəifləməsi. Bəli, bəli. Bu anemiyaya səbəb ola bilirmi? Bəli, bəli. Deməli, anemiyanın növləri arasında qan yaranma prosesinin zəifləməsi nəticəsində yaranan anemiyalar var ki, bunlara hipoplastik və aplastik anemiyalar deyilirik. Bunların bir çox irsi və qazanılmış ola bilər ki, qazanılma, məsələn, şualanmaların təsirindən, bir çox dərman maddələrinin təsirindən, eyni zamanda endokrin patologiyaları nəticəsində biz hipoplastik anemiyalar görürük xəstələrdə. Bu zaman qan yaranma prosesi zəifi olur. Və qan yaranma prosesinin kəskin azalması prosesi var ki, bu da aplastik anemiyalardır. Aplastik anemiyalarda da bu zaman xəstələrdə total və parsial, yəni necə deyim, qanın ümumi analizində total bütöv qan hüceyrələrinin, yəni həm leukositlər, həm eritrositlər, həm trombositlərdə azalma görürük. Amma parsial olduğu halda yalnız eritrositlərdə azalma müşahidə olunur. Və bunun əsas, bizim üçün əsas göstəricisi bu xəstəliklərdə dalağın böyüməsi, yəni splenomegaliya halı olmur. Bizi digər hallardan fərqləndirən əsas göstərici aplastik, hipoplastik anemiyalarda dalağın böyüməməsidir. Çox kiçik bir şey də deyəcəm, o da anemiyanın növü hemolitik anemiyalardır ki, bu anemiyalarda isə eritrositlərin parçalanmasının sürətlənməsi gedir. Və bu zamanda bu da yenidən travmalar nəticəsində ola bilər, fiziki amillər, ultrabənövşəyi şüaların təsiri nəticəsində ola bilər ki, bu zaman qırmızı qan hüceyrələri sürətlə parçalanır. Sürətlə parçalanma zamanı dediyim damar daxili və damar xarici ola bilər. Həmin damar xarici olduğu zaman həmin hüceyrələr dalaqdan keçə bilmirlər və orada ilişib, loru dildə desə, ilişib qalırlar. Və dalağın makrofaqlarından tərəfindən tutulub sürətli şəkildə parçalanırlar. Bu variantda xəstələrdəki əsas göstərici
həm dalağın böyüməsi olur, həm də artıq bu parçalanan hemin tərkibində kanigolma bilirubin miqdarı artır deyə xəstələrdə sarılıq müşahidə olunur. Sadəcə bilirubin mi artır, yoxsa başqa? Digər göstəricidir, amma ilkin bizim üçün əsas şərt bilirubinin artmasıdır. Kanigolmamış bilirubinin artması nəticəsində xəstələrdə sarılıq müşahidə olunur. Bu yüzdən xəstə müraciət edəndə əgər sarılıq görürsə, ilkin düşüncəmiz hematik anemiya barədə olur. Talasemiya anemiyanın növlərindən biridir. Bəli. Mümkünsə həm talasemiya, həm də digər növləri haqqında bizə əlbəttə, talasemiya da anemiyanın düzgün vurğuladığı növlərindən biridir. Bu hemoqlobinopatiyalar qrupuna aid edilir. Talasemiyalar zamanı, deməli bu zaman talasemiya xəstəliyi zamanı alfa və bayaq hemoqlobin danışdıq. Hemoqlobin molekulun tərkibində globulin zəncirləri var. Və bu zəncirlərin sintezinin pozulmasında və ya bir zəncirin yerinə digər zəncirin yaranması nəticəsində bu zaman mutasiyalar baş verir ki, bu da talasemiya xəstəliyini üzə çıxardır. Alfa və beta talasemiyalar mövcuddur. Talasemiya bizim qan azlığında anemiyada əsas göstəricimiz rəng göstəricisi, eritrositlərin həcmi və rəng göstəricisidir və eritrositlərin miqdarıdır. Talasemiya özü mikrostar hipoxrom anemiyalar siyahısına daxil edilir. Mən çox qısa şəkildə digər anemiyalardan danışdıqda müqayisə də eləmək istəyirəm ki, iki xəstə bizim qabağımıza gələndə, iki pasiyent qarşımıza gələndə talasemiya ilə, məsələn, dəmir defisitli anemiya necə fərqləndirək? Dəmir defisitli anemiya özü də anemiyaların növü, hemopoyezin pozulması nəticəsində yaranan anemiya növlərindən biridir. Dəmir əksikliyinə bağlı qan azlığıdır və burada bu da hipoxrom və mikrositar anemiyadır. Yəni həm rəng göstəricisi aşağıdır, həm də eritrositlərin həcmi aşağıdır. Talasemiyada. Bəs bizim qarşımıza iki xəstə gəlsə, ikisində də hemoqramı, yəni qanın ümumi analizində də mikrositar və hipoxrom anemiya görsək, bunu necə fərqləndiririk? Fərqləndirmək üçün ilkin növbədə eritrositlərin miqdarına baxırıq. Talasemiyalar zamanı eritrositlərin miqdarında artış görürük, amma dəmir defisitli anemiyalarda eritrositlərin miqdarında azalma və ya normal eritrositlərin miqdarını görüb bununla da fərqləndirə bilirik və müalicə o yöndə gedir. Eyni zamanda kiçik bir orada nüans var ki, biz rəng göstəricisinin həcminin, eritrositlərin həcminin eritrositlərin sayına olan nisbəti 13-dən aşağıdırsa, artıq biz talasemiya barədə düşünməliyik, bu barədə araşdırmalıyıq. Dəmir defisitli anemiyada, amma bu hallara rast gəlinmir. Bir də növləri haqqda danışanda B12 və fol turşusu defisitli anemiyalarımız var ki, bu anemiyalarında səbəbləri müxtəlifdir. Məsələn, alimentar, yəni B12-dən zəngin qidaların az yeməkdən, az tüketməkdən, bu hamiləlik dövründə B12 olan ehtiyacının artması dövründə ondan başqa deyə biləcəyimiz, məsələn, mədə bağırsaq xəstəliklərində mədənin atrofiyası, selikli qişasının atrofiyası, mədə rezeksiyası zamanı B12 defisitli anemiyalar rast gəlinir. Bu anemiya... Hətta mən üzülsəm, mədə rezeksiyası zamanı da anemiya... Bəli, bəli, çünki orada B12 kaslının daxili faktorunun nəticəsində orada B12 defisitli anemiya yaranır bu xəstələrdə. Və bunun digər anemiya növlərindən fərqi eritrositlərin həcminin yüksək olmasıdır digər anemiya növlərindən. Hemoqrama baxanda ilkin gördüyümüz, ilkin düşündüyümüz o olur. Bunların arasında ən belə insan üçün təhlükəli olan hansı növdür? Bunların arasında ən təhlükəli növ olan anemiyanın, qan azlığının, hemoqlobinin səviyyəsinə əsasən biz danışa bilirik. Məsələn, qan itirmələr zamanı dəmiri biz çox itiririk deyə, burada dəmir çox itirilir deyə, dəmir defisitli anemiya təhlükəli yarana bilər və dediyim kimi, hemoqlobinin səviyyəsinə baxırıq. Xəstə gəlirsə, pasiyent gəlirsə, hemoqlobini 5-6 səviyyələrdə dəmir defisitli, rəng göstəricisi aşağıdırsa, bu zaman mütləq araşdırılmalıdır. Xəstənin ilkin yanaşmamız olaraq mədə-bağırsaq sistemindən araşdırılırıq ki, qan itirmə mədə-bağırsaq sistemindən birinci ola bilər. Əgər anamnezdə əlavə məlumat vermirsə, birinci mədə-bağırsaq sistemi yoxlanılır. Hətta elə pasiyentlər olub ki, biz təkcə ümumi qan analizinə əsasən belə xəstədə mədəsində hər hansı bədxəstəli prosesi belə aşkarlanıb.
Sadəcə analizlərin nəticəsində. Bəli, bəli. O analizdən yola çıxaraq gedirik. Əsas, yəni, analizə baxıb onu oxumağı bilməkdir. Hemoqram bizdə, yəni, təkcə ümumi qan analizi bu prosesdə bizə çox kömək olur. Ümumiyyətlə, pasient gəldiyi zaman bəli. Hər hansı bir əlamətlərə əsaslanaraq təyin edə bilirsinizmi ki, bu pasientdə anemiya var? Yoxsa yoxdur belə bir əlamətlər? Əlbəttə ki, var. Xəstələr ilkin, əvvəldə də siz vurguladığınız kimi, ilkin şikayətləri yorğunluq, zəifliyi olur. Eyni zamanda yanaşı olaraq baş ağrıları, baş gicərlənmələri, depresiv hallar. Deyək ki, bunlar həm baş ağrısı var, bəli. Həm zəifliyi var, həm bəli. Yorğunluğu var. Lakin, deyək ki, bunlar heç bir əlaqəsi yoxdur anemiyanın. Digər nələrlə bilə bilirsiniz? Xəstələrdə ürək döyüntülərinin artması, taxikardiya halları olur. Eyni zamanda xəstələr bizə müraciət edirlər, bəzən deyirlər, təncə nəfəsəm, ürəyimdə problem var. Amma aşkarlanılır ki, qan nümunə analizi verəndə xəstədə kəskin qan azlığı var. Bu təncə nəfəslik halı verə bilir o kəskin qan azlığı. Bradikardiya yox. Bradikardiya yox, taxikardiya. Tamam. Yəni ürək döyüntülərinin sayı artır. Eyni zamanda təzyiqin azalması halları, emməsi halları müşahidə olunur bu xəstələrdə. Bu simptomlar bizə artıq anemiya haqqında düşünməyə imkan verir. Ümumiyyətlə, anemiyaya qarşı nə faydalıdır? Bayaq da vurguladım, Eyüb müəllim. İlkin növbədə xəstənin hansı anemiya tipi olduğunu dəqiqləşdirməliyik. Və müalicəmiz o yöndə başlanmalıdır. Müalicəmiz hansı səbəb qaynağı araşdırılmalıdır, hansı səbəbdən anemiya yaranıb və müalicə o yöndə başlanmalıdır. Dərman preparatları, seçim preparatları ona uyğun seçilməlidir. Bundan başqa bir də var ki, qidalanmamıza diqqət eləmək, qida rasionumuza mal ətini əlavə etmək, tərkibində dəmir olan, dəmirlə zəngin qidalar, məsələn, mərcidir, lobyadır, paxladır, çuğundurdur və s. digər qidalar var ki, bunlar dəmirin artmasına yardımcı olan qidalardır və bunları qida rasionumuza daxil eləməliyik. Doktor, son baxın, siz terapevtlik fəaliyyəti ilə məşğul olursunuz. Bəli. Və qarşılaşırsınız, yəni daima belə xəstələrlə. Son dövrdə bu anemiya ilə bağlı müraciət edənlərin sayı artıb mı, azalıb mı, necədir? Anemiya ilə bağlı müraciət edənlərin sayı çoxdur. Yəni, bu həmişə belə olub, hər dövrdə belə olub. Bildiyim, oxuduğum, əvvəlcə gördüyüm, müəllimlərindən eşitdiyim və hal-hazırda özüm də praktikada qarşılaşdığım üçün deyirəm, anemiya halları çox rast gəlinir xəstələrdə. Ən çox hansına rast gəlir? Ən çox rast gəlinir dəmir defisitli anemiyadır. Dəmir azlığına bağlı ən çox, yəni bizim rastlaşdığımız dəmir azlığına bağlı anemiyalardır. Dediyim kimi, bu da qan itirmələr nəticəsində ola bilər, eyni ilə qan itirmələr xroniki də ola bilər. Yəni, uzun müddət davam edən, az-az davam edən qan itirmələr nəticəsində dəmir defisitli anemiyalar müşahidə olunur. Yəni, xroniki olması mı? Xronikinin böyük təsiri var, bəli. Təşəkkür edirik sizə, doktor. Buyurun. Minnətdarıq, studiyamıza gəldiniz, dinləyicilərimizi məlumatlandırdınız və düşünürəm ki, sizinlə görüşləriniz bundan sonra da davam edəcək. Bir daha öz təşəkkürümüzü bildiririk. Dəvət elədiyiniz üçün minnətdarlığımı bildirirəm. Çox sağ olun. Əziz və hörmətli dinləyicilər, bununla da verilişimiz sona çatır. Bugün sizinlə anemiya və onu törədən səbəblərdən danışdıq. Qonağımız həkim, terapevt Lətifə Məmmədzadə idi. Mən isə sizdən sağollaşıram. Sağ olun, salamat qalın.